Portugaliyada judo üzrə gənclər arasında dünya çempionatına start verilib. Odivelas şəhərində reallaşan yarışın ilk günündə millimizin 500-ü mübarizəyə qoşulub. Onlardan da ikisi mükafat kazana bilər. Daha doğrusu 60 kilogram çəki dərəcəsində qüvvəsini sınayan Nizami İmranov finala yüksələrək fəxri kürsüdəki yerini təmin edib. Cənubi Koreya, Kolumbiya, Qazaxıstan və Gürcüstanlı rəqiblərini üstələyən Nizami həlledici görüşə adlayıb. İmranov baş mükafat uğrunda Yaponiyalı Yamato Fukuda ilə münasibətləri aydınlaşdıracaq. 48 kilogram çəki dərəcəsində yarışan Könül Əliyeva isə bürünc mükafatı göz dikib. Kanada və Macaristanlı idmançını məğlub edən Könül Türkiyəli judoçuya uduzub. Təsəlli verici görüşə qoşulan Əliyeva bürünc medal uğrunda neytral statusda çıxış edən Kristina Dudina ilə üz-üzə gələcək. Digər təmsilçilərimizdən Aydan Vəliyeva, Aydın Rızayev və Xədicə Qədəşova erkən mərhələlərdə yarışla vidalaşıblar.